Bəziləri var ki, bir-iki dənə kitab oxuyurlar, özlərini alim hesab edirlər, özlərini belə intelligent hesab edirlər. Başqaları millətin haqqında danışırlar, millət qoyundur, millətimiz qoyundur. Bu qoyun millətinlə hara gedək? Və ya rus dilini öyrənirlər, rus dilində danışırlar və ya bir-iki dən dil öyrənirlər. Başdırlar o dil bilməyənlərə chuşqa deyirlər. Uçuşqolarla biz nəyəyək? Mən həmin o o şərəfsizə, o yəni dünyanın ən pis sözü olan onora olaraq ona olsun. Yəni cındıra, həmin o cındıra üzümü tutub deyirəm ki, əgər milləti qoyun hesab edirsənsə milləti çuşqa hesab edirsənsə deməli əsl çuşqa, əsl qoyun özünsən. Çünki əgər millət qoyundusa, əgər millət çuşqadırsa deməli sən də bu millətin nümayəndəsisən. Sən də özün çuşqa olsan, qoyunsan və ya çuşqa qoyun hesab elədiyin millətin içində sənin anın da var, sənin atın da var, qardaş bacın da var. Deməli belə çıxır ki, onlar da qoyundulardı, sənin atın, anın, qardaş bacın, çünki onlar da bu millətin içindədillər axı. Həmin o qoyun dediyin, həmin o çuşqa dediyin millətin içindədillər. Deməli belə çıxır ki, sənin atın, anın, qardaş bacın da qoyundu da, çuşqadı da. Sənin o qoyun dediyin, chuşqa dediyim millət, Nizami kimi, Füzuli kimi, Nəsimi kimi dahi lər yetişdirib və ondan da çox neçələrini yetişdirib və həmin o nizamının, Füzulinin, Nəsiminin əsərlərinin qabağında dünya səcdə edir. Sənin o qoyun dediyim millət, chuşqa dediyim millət Nəsrəddin Tusı kimi <coughs> astronautlar yetişdirib. Kərimov kimi Sovetin vaxtında Kərimov kimi astronaut var idi. Uçoq çəkməsi idi. Aya Marsa raket buraxmırdılar. Sənin o qoyun dediyin millət Yusif Məmmədəliyev kimi kimyaçılar yetişdirib. Oktan benzinini neftdən oktan benzinə ayırdı, ixtira elədi. Sənin o qoyun chuşqa dediyin millət Lütfizadə kimi alimlər yetişdirib. Qeyri-səlis nəzəriyyəsini ixtira elədi subut illəti hansı ki indi o paltalı rənnər və onun kimilər ixtira olunur həmin o qeyri səlismi nəzəriyyəsi ilə deyəcəksiniz ki Amerika da təhsil alıb olsun amma onun qanı da, canı da, onun bütün varidatı da Azərbaycanlıdır. Sənin o qoyin dediyin millət babək kimi, şah İsmail xətayə kimi Qolat Həşimov kimi ijitlər yetişdirib. Əsl qoyunsansan, ay şərəfsiz, ay cındır. Əsl qoyunsansan, millət haqqında danışmacınam. Sadəcə olaraq bizim millət sadə löv millətdir. Qoyun deyil. Bizim millət sadə löv millətdir. 90-95% sadə löv millətdir. 90-95% savatsızdır. Qoyun deyil, savatsızdır. Bizdə olan mədəniyyət, bizdə olan, bizim millətdə olan elm, zəhn heç bir millətdə yoxdur. Get ağlıb başıba yığılan. Yenə deyirəm, əgər sən bu millətə qoyun deyirsənsə, bu millətə çuşqadirsənsə deməli əsl qoyunsansan sən əsl çuşqa sensən çünki sən də bu millətin nümayəndəsisən həmin o milləti çuşqa dediyim millətin qoyun dediyim millətin nümayəndələri sənin atondu, anondu, sənin bacın qardaşındır bu millət haqqında Heç vaxt belə danışma, şərəfsiz. Ay cındır, ay biqriyet. Bir iki dənə kitab oxuyursan, özünü alim hesab eləyirsən, bir iki dənə dil bilirsən, özünü intelligent hesab eləyirsən. Çalış, öz milləti və hər yerdə təriflə, kimliyindən asılı olmayaraq. Bax, onun üçün bizim milləti bu günə qoyurlar elə şərəfsizlərə görə onun üçün bizim milləti bax Rusiyada məsəl üçün bazar adamı adlandırırlar adan bu milləti kimdən soruşsan çoxusu deyir bazar adamıdır. Yəni bazarda alverçisidir. Onun üçün də gəlin öz millətimizi hər yerdə tərifləyək. Kimliyinə bax belə pis də olsa yenə də tərifləyək ki millətimiz başqalarının gözündə ucalsın. Görürsüz, keçən videolarımda bax, tüştə bizə azəri-azəri deyirlər. Bizə milləti əskirdirlər. Azəri-azəri deməklə biz milləti əskirdirlər. Və ya başqa bir şeylərlən əskirdirlər ki, bu millət elə belə də olacaq. Bizim millət ən uca millətlər millətidir. Ərəbdən də uca millətdir, Ərəbdən də qüriyyətli millətdir. Gəlin öz millətimizi seveyək. Öz millətimizi sevdirək. Heç vaxt öz millətimiz haqqında pis danışmıyaq. Bizim milləti Allah sadə ləf yaradı. Bizim millət biz millət kimi formalaşmamışıq. Bizə imkan vermirlər biz millət kimi formalaşaq. Biz tayfalıqdan çıxa bilmirik. İmkan vermirlər bizi tayfalıqdan çıxaq. Bax, Azərbaycanda tayfalar toplusudur. Lahıçlar, Talışlar, Udinlər, Tatlar, nə bilim hər bir millətdən var. Yəni biz millət kimi formalaşmağa imkan vermirlər. Həmin o şərəfsizlərə görə, həmin o alçaqlara görə ki, Biz əgər millət kimi formalaşsə, belə şeylər olmaz. Gəlin öz millətimizi seveyək, yenə deyirəm. Öz millətimizi bütün dünyada sevdirək. Çünki bizim millətdən gözəl millət yoxdur. Bizim millət bilisiz, Allah bizim ürəyimizə elə bir şey salıb ki, özümüz öz, öz millətimizi bəyənmirik biz özümüz özümüzü bəyənməliyik. Əgər biz özümüz özümüzü bəyənmir işsə, yəni millətimizi bəyənmir işsə, biz özümüzü bəyənmirik. Çünki özümüz də o millətin içindəyik, çıxmışıq. O millətin içindən çıxmışıq. O millətin nümayəndəsiyik. Heç vaxt millətimiz haqqında pis danışmayın. Bu millət tarix boyu Digitlər yetişdirib, tarix boyu alimlər yetişdirib, Nəsrəddin Tus kimi astrofənar yetişdirib. İndi Şamaxı Rəsatxanasında bütün dünya qıftə eləyir ona. Onun üçün də millətimizi heç vaxt əskiltməyək. Mənim bütün videolarımı izləmək üçün kanalıma abunə olun. Keçmiş və gələcək videolarımı izləyin.